Azərbaycanlılara qarşı kütləvi terror və soyqırım aktları erməni şovinistlərinin həyat fəlsəfəsi olub. 1907-ci ilin sonu və 1908-ci ilin əvvəllərində Zəngəzurda törədilən etnik təmizləmə bu siyasətin tərkib hissəsidir. Həmin dövrün tarixi materiallarına əsasən o zaman törədilən terror aktları nəticəsində çox sayda köməksiz insan qətlə yetirilib. 20-ci əsrin əvvəllərində Çar hökuməti tərəfindən Azərbaycanın tarixi torpaqları Zəngəzur və Qarabağ ərazilərinə köçürülən ermənilər terror təşkilatları yaratmaqla Azərbaycanlılara qarşı etnik təmizləmə siyasəti həyata keçirməyə başladılar. Müxtəlif dövrlərdə törədilən bu qətliamların birinci mərhələsi 1905-1906-cı illəri əhatə edir. İkinci mərhələ Birinci Dünya Müharibəsi və ondan sonraki dövrə təsadüf edir. Erməni silahlı dəstələrinin Zəngəzur qəzasında azərbaycanlılara qarşı törətdikləri kütləvi qırğınların mərhələlərindən biri 1917-ci ilin sonlarından 1918-ci ilin martına qədəri əhatə eləyir. Yəni, hələ Ararat Respublikası yaradılana qədər erməni silahlı dəstələri Qafqaz cəbhəsi dağılandan sonra Qafqazın müxtəlif yerlərində, o cümlədən Zəngəzur qəzasında azərbaycanlılara qarşı kütləvi qırğınları törədiblər. O dövrdə rəsmi məlumatlara görə Zəngəzur qəzasında 115 azərbaycanlı kənd tamamilə dağıdılıb. Erməni quldur dəstələri uydurma böyük Ermənistan dövləti yaratmaq kimi sərsəm xülyalarını məhz Azərbaycan torpaqlarında etnik təmizləmə aparmaqla həyata keçirməyə çalışırdı. 1917-ci ilin dekabrında Zəngəzurun Bəhrili, Duluz, Kürdlər, Ərəfsə kəndlərinin dinc azərbaycanlı əhalisi qətlə yetirildi. Quldurlar kəndləri viran qoydular. 1918-ci ilin yanvarında Zəngəzur qəzasının mülk, Qarakilsə, Pulkənd yaşayış məntəqələrində 200-dən çox azərbaycanlı qətli yetirildi. 1918-ci ilin yanvar ayında isə Zəngəzurun Qarakilsə kəndində 45 nəfər azərbaycanlı din sakin, deməli Pulkənd kəndində 19 nəfər, Məlikli kəndində isə 165 nəfər azərbaycanlı din sakin erməni terrorunun qurbanı olmuşdu. 1918-ci ilin noyabr ayının 18-də Azərbaycan Xalq Cümhuriyyətinin mətbuat orqanı olan Azərbaycan qəzetinin səhifələrində Zəngəzurda nə baş verir başlıqlı bir araşdırma deməli məqaləsi nəşr olunmuşdu. Bu məqalədə Zəngəzurun qəza rəisi Namazəliyevin raportlarına əsasən dəqiq məlumatlar öz əksini tapır. Andranikin başçılığı altında 1918-ci ilin yayına qədər davam edən silsilə soyqırım aktları nəticəsində bütün qəza üzrə 10 mindən çox müsəlman öldürüldü. 50 mindən çox soydaşımız isə Azərbaycanın müxtəlif yerlərinə pənah gətirdi. Hər zaman özlərini fağır, qurban imicində qələmə verən ermənilərin faşist mahiyyətini sübut edən faktlar bununla bitmir. Həmin dövrdə Zəngəzurun qəza rəisi işləmiş Məlik Namazəliyevin 22 sentyabr 1918-ci il tarixli raportunda bu qeydlər var. Əsir düşmüş qoca erməninin dediyinə görə Andranik o kəndləri məhz Zəngəzur ermənilərinin xahişi ilə dağıdıb. Tarixi faktları gizlətmək və təksib etmək üzrə mahir usta olan ermənilər görünür bir məqamı unudub. Həqiqəti ört-basdır etmək olar, amma onun gec-tez üzə çıxmaq kimi bir xüsusiyyəti var. Mələk İnqilablı Rüfət Məmmədov, ATV Xəbər.